Salam, hər vaxtınız xeyir. Mən Toğrul Əsəb, karyera məsləhətçi. Karyera məsləhətçi kimdir? Karyera məsləhətçisi iş axtaranlara iş axtarışında dəstək olan şəxsə deyilir. Siz əgər iş axtarırsınızsa, sizə iş axtarışınızda dəstək verə bilərəm. Bu dəstəklərimdən yararlanmaq üçünsə mənə özəldən yaza bilərsiniz. Bugün 24 mart 2025 tarixidir. Və bu tarixdə mən sizin üçün olan iş elanlarından bir qismini, hamısını deyil də bir qismini sədalamaq istəyirəm. Onların arasında misal üçün yoldaşlar hibrid işlər var. Sonra remote işlər var ki, evdən oturub işləyə bilərsiniz. Sonra aşpaz işi var, çayçı işi var yoldaşlar, saç ustası işi var, mühafizəçi işi var, administrator işi var, fırıncı işi var, ofis menecer işi var, reception işi var, fəhlə işi var, direktor köməkçisi işi var, fəhlə işi var yenə, sürücü işləri var, sobaçı yanında köməkçi işi var, yenə aşpaz işi var, un məmulatlar ustası işi var, 600 manatlıq Sumqayıtda. Mühafizəçi işi var 500 manatlıq, mexanik qəlibçi işi var. Kosmetoloq üzrə tibb bacısına ehtiyac var. Sonra katibə işi var, sayt admini olaraq 400 manatlıq. Və bir sıra işlər var. Məsəl üçün çoban işi var, qabyan işi var, barista işi var, məsləhətçi işi var, təhsil mütəxəssisi işi var. Sonra masajçı işi var, dərzi işi var, SMM menecer işi var, baxıcı işi var, qaynaqçı işi var, təlimatçı xanıma ehtiyac var, əczaçı işi var, qrafik dizayner işi var, pizza maker işi var, operator işi var, SMM menecer işi var, ütücü işi var, dırnaq ustası işi var, xalça yuyucusu var, dayanacaq nəzarətçisi işi var, bağban işi var, salat və qəlyan ustası işi var, çörəkçi işi var, kənd təsərrüfatı işçisinə ehtiyac var, qalmaq şərti ilə ailəyə ehtiyac var, ingilis dili müəllim işi var, manqalçı işi var, meyvə ustası işi var. Bu və bənzəri iş elanlarla tanış olmaq üçün ümumiyyətlə iş axtarışınızı dəstək eləmək üçün mənə müraciət edə bilərsiniz özəldən.